Deməli, Adil bəy özünü siyasetçi kimi aparır. Həkim, peşekar həkim, belə olmur. Peşekar həkim iş başında olanda, missiyası başında olanda xəstəsini sağaldır. Ondan sonra siyasetçiliğini eləyir. İş saatlarından sonra bunu eləyir. Ama onun bizə ötürdüyü mesaj bu idi ki, mənim iş saatim Tofiq bəydi və Tofiq bəydi. Mən onu görmürəm. Mən görürəm günün yolunda çağı, adam heç axşam saatlarında da yox. Günün yolunda çağı çıxır yapın silahı ilə, yapın ifadələri ilə bizə qarşı trolluq edir. Axı o Azərbaycanın yeganə şəxsi ki Tofiq bəyin yanındadır bu saat. Soruşun onun özün nə ki mən kiməm? Nə ortaya atıb qıran söhbəti, öldürmək söhbəti? Ayıb deyilsə. Bu mənə gələn, bu mənim şübhələrimi daha da artırır. Bu o demək ki Tofiq bəy ya yani sadece onun artık beynini nasıl edip ki o yani Tofiq bəy bunu yani ki o diyebilir, danışabilir. Yani çakkalxanada bir nefer ortaya çıkıp türkülü yayıyor. Ama onun son bir neçə günlük yani çıkışlarını kulağa asıp ben sadece olarak fikirim. Bu adam ne etmek istiyor? Biz hekimler görmüşük. O bize durup hekimlik dersini keçe bilər. Elbette ki onun peşekarlığı var. Bunu dana yoktur. Ama o 2 gündür siyasetçiliği yayıyor. Evvel Tofiq Bey'i sağalt, sonra üzün olsun bize çıkıp şey yapmağa. İç yüzünüzü gösterdiniz, kimliğinizi gösterdiniz. Kim dostu, kim düşmanı cəmiyyət gördü. Bundan sonrasını mən danışıram. Bir tük eksik olsa biz bilirik siz kimsiniz. Artık hamısı sənədləşdirilir.